Gün hüquq məsələləri komitəsinin iclasında deoliqarxizasiya haqqında iki alternativ layihə müzakirə ediləcək. Qanun layihələrindən biri müzakirəni ikinci oxunuşa qaytaran hakim komandaya məxsusdur və deputatların müzakirə mövzusu Venesiya komissiyasının tövsiyələri olacaq. İkinci qanun layihəsi isə Milli Hərəkət tərəfindən təqdim edilib və sənəd oliqarqların reestrinin yaradılmasını nəzərdə tutur. Deputatlar layihəni birinci oxunuşda müzakirə edirlər. Birinci qanun layihəsi halında siyasi təsir baxımından şəxsin oliq oligark kimi tanınması dedikdə nəyin nəzərdə tutulduğunun və insan hüquqlarının müdafiəsi məqsədi ilə mövcud risklərin yenidən necə sığortalanmasının dəqiqləşdirilməsi planlaşdırılır. Milli hərəkatın oligarxik idarəçiliyə qarşı adlı layihəsinə gəlincə, layihə əsasında Konstitusiya Məhkəməsinin qərarına əsasən konkret şəxs oligarklara reystrinə daxil ediləcək. Lakin dəyişikliklər qəbul edilənədək parlament şəxsi oligark kimi tanımaq səlahiyyətinə malik olacaq. Xatırladaq ki, dünən Milli hərəkatın deoligarkizasiya ilə bağlı hazırladığı alternativ qanun layihəsi parlamentin bircə komitələrinin iclasında dəstək qazana bilməyib. 8 müxalif deputat Daxili İşlər Naziri Vaqtan Qoqomelaorini interpeliasiya formatında parlamentə çağırır. Deputatların sualı bu ilin 7-8 mart tarixlərində hüquq mühafizə orqanlarının əməkdaşlarının nümayişçilərə qarşı tətbiq etdiyi gücün nə dərəcədə proporsional olması və bunun sərbəst toplaşmaq və ifadə azadlığına qanunsuz müdaxilə olub-olmaması eləcə də xüsusi vasitələrdən müvafiq qaydalara riayət etmək məclimi istifadə olunması ilə bağlıdır. Deputatlar Xatiyade Kanoidze, Roman Qotsiridze, Teona Akubartia ananatsiy şvili Rostom Çxeyidze, NATO Çxeyidze, Khatuna Samnits və Tamar Gortsaya interpeliasiya qaydası ilə nazirlərə verilən suallı imzalayıblar. Müvəqqəti istintaq komissiyasının yaradılması məsələsi yenə də müzakirə mövzusudur. Poşya cidan Levan Khabeishvil və Anatolit Litsenin qərarı müxalifətin etirazı ilə şikayət olunub. Komissiyanın yaradılması üçün 50 deputatın səsinin lazım olduğunu nəzərə alaraq, deputatlar növbədən kənar iclas tələbinə geri çəkməli olublar. Çünki istintaq komissiyasının yaradılması üçün müxalifətin kifayət qədər səs toplaya bilməyəcəyi müəyyən edilib. Məhkəmə sisteminin nöytrallığı üçün istintaq komissiyasının yaradılması məsələsinin gələn həftə büronun iclasında qeydiyyatdan keçiriləcəyi ehtimal edilir. Müxalifət və iqtidar komandasının üzvləri Milli Hərəkatın üzvlərinin qərarını məsuliyyətsizlik adlandırırlar. Milli Hərəkatın sədri sosial şəbəkədə həmkarlarının tənqidlərinə cavab verib və bunu isterika adlandırıb Mihail Sakhashvinin işi ilə bağlı Strasburq İnsan Hüquqları Məhkəməsindən şikayət ərizəsi göndərilib. Eks-prezidentin hüquq müdafiəçisi göndərilən şikayət ərizəsi ilə Mihail Sakhashvinin səhhətini yaxşılaşdıracaq müalicə növri tələb etdiklərini deyir. Şalva Xaçapuri isə sübut olaraq jürzi və əcnəbi ekspertlərin eləcə də xalq müdafiəçisinin rəyinin təqdim edildiyini söyləyib. Siyasətçilər Strasburq məhkəməsinə göndərilən şikayət ərizəsi ilə bağlı proqnozlarından danışırlar. Milli hərəkatda ölkənin keçmiş prezidentinin müalicə üçün xaricə köçürülməsi üçün işdə bütün zəruri sübutlar olduğunu deyirlər. Siyasətçilərin əksəriyyəti isə Strasburq məhkəməsinin məsələ ilə bağlı mümkün qərarına şübhə ilə yanaşır və şikayət ərzəsi ilə bağlı müsbət cavab gözləmir. Erməni və Azərbaycan mediası iki ölkənin hərbiçiləri arasında baş verən silahlı qarşıdurma haqqında məlumat yayır. Ermənistanın Müdafiə Nazirliyində Azərbaycanın təşkil etdiyi təxribat nəticəsində 4 nəfərin həlak olduğunu, 6 nəfərin yaralandığını deyirlər. Erməni mediası aprelin 11-də axşam saatlarında Erməni hərbi qulluqçularının Sünüç rayonunun Təx çəndi yaxınlığında mühəndis işləri apararkən Azərbaycanlı hərbiçilərin Erməni əsgərlərinə atəş açması barədə məlumat yayır. Öz növbəsində Azərbaycanın Müdafiə Nazirliyi 3 hərbi ölümünü təsdiqləyir. Azərbaycanın Müdafiə Nazirliyi Erməni əsgərlərin Laçın istiqamətində birinci atəş açdıqlarını, Azərbaycan tərəfinin cavab tədbirinin bunu müşayiət etdiyini iddia edirlər. Yayılmış məlumata görə hazırda vəziyyət stabildir. Ukrayinanın baş naziri ölkəsinin əks hücumları yayda başlaya biləcəyini açıqlayıb. Bu barədə Amerikanın Hill nəşrinə müsahibəsində Denis Şmiqal bəyanat verib. Ukrayinanın baş naziri tərəfdaşların ölkəsinə hücuma başlamaq üçün heç bir təzyiq göstərmədiyini bildirib. Ukrayinanın baş naziri bu müsahibəsində Pentagonun məxfi sənədlərinin sosial şəbəkələrdə yayılmasının Ukrayinanın öz torpaqlarını azad etməsinə mane olmayacağını qeyd edib. Döüş meydanındakı vəziyyətə gəlincə son 24 saat ərzində Ukraynalı hərbiçilər Rusiyanın 70-dən çox hücumunu təfədib hava hücumunda müdafiə qüvvələri isə Rusiyanın mövqelərinə 13 sərbəy endirib. Rusiyanın 2 puası və 2 radiolokasiya stansiyası məhv edilib. Ukraynanın baş qərargahı son sutkada 700-dən çox işğalçı ilə məhv edildiyinə dair məlumat yayır. Prezident Vladimir Zelenski döyüş meydanındakı vəziyyətdən danışıb. O, Ukraynanın qələbəsi üçün passivliyin axmaqlıq olduğunu və qələbənin bütün Ukraynalılar tərəfindən nail olunması gərəkli olduğunu deyib. Likoti dağ keçidi yenə də bağlıdır. Bütün növ avto nəqliyyat vasitələri üçün hərəkət qadağan edilib. Səbəb torpaq kütləsinin və qaya parçalarının tökülməsi təhlükəsidir. Söhbət Axalsope-Lz Estaponi hissəsindən gedir. Qomis-Saçxerez-Estaponi marşrutu alternativ yol olaraq təklif olunur, lakin yalnız yüngül avtomobillər və sərnişin daşımaları üçün. Tır sürücüləri Likotinin bağlanmasına etiraz edirlər. Onlar qeyri-müəyyən müddət ərzində keçidin yaxınlığında dayanıblar. Yolun son 2 iki həftədə ikinci dəfə yamaş hissəsinin çökmədiyi hissəsində Yol infrastrukturunun qurulduğu davam edir.